Salam dostlar, bugünlərim yeni bir video çəkirik. Düşündüm ki, kanalımda nə yoxdur, nə yoxdur və digər kanallardan da fərqli olsun deyə bugünlərim evdə ətir hazırlayacaq, həm də istədiyimiz ətri. Birincisi, bunu nəzərdə saxlayın ki, mən öz ətrimin tərkibini oxuyaraqdan özümə uyğun ətri seçdim və onun içində uyğun məhsulları aldım. Deyəcəm onlar nədir. Birinci növbədə bizə gliserin lazımdır. Gliserinin qiyməti cəmi 55 qəpikdir. Aptekdən almışam. İstədiyimiz hər hansı bir gül qoxuları. Mənimkinin tərkibində portağal yağı var idi, lavanta yağı var idi və vanil yağı var idi. Amma vanil yağı olmadığına görə vanilin özünü əlavə edəcəm. Və kakos yağından da bir damcı əlavə edəcəm həmin ətrimin içinə. Ətri necə hazırlayacaq, sizə ətraflı şəkildə göstərəcəm. Belə bir sprey qabım var idi, boşdur. Yəni, bitdikdən sonra yuyub kənara qoymuşdum ki, istifadə edərəm. Birinci, bizim istifadə edəcəyimiz yağlardan, nə qədər əgər hansı yağlardan istəyirsinizsə, lavanta yağı, portağal yağı, mən hərəsindən bir qaşıq istifadə edəcəm. Qoyacam bu qabın içinə. Birinci lavanta yağından başlayaq, bir çay qaşığı əlavə edəcəm və siz başqa yağlardan da istifadə edə bilərsiniz. Misal üçün, orada var idi, gül yağı var idi, ya fərqli yağlar var idi. Yəni, sizin istəyinizə görə dəyişən bir şeydir. Sadəcə olaraq, mən öz ətrimin tərkibini oxuyaraq və şirin ətirlər sevdiyimə görə mən bu tərkibdə ətir hazırlamağa qərara gəldim. Mağazadan, belə deyim, firmalardan ad çəkməyin, firmalardan aldığımızdan qat-qat gözəl olacaq. Baxın, əlavə edirəm videonun qarşısında da gözünüzdə görürsün ki, necə edirik. Bir qaşıq, çay qaşığı, inşallah dağıtmaram, lavanta yağını əlavə etdik tökmədən. İndi isə portağal yağını əlavə edəcəm mən. Belə baxın, dibində bir damcıdır. İndi isə, baxın görüm. Adi portağal iyi gəlir. Yəni, hələ fərqli bir iyi yoxdur. Portağal yağını da əlavə edirəm qabımın içinə. Ay! Tökdüməliyirəm. Hər yerə dağıtdım, tökdüm. Biraz da portağal yağı əlavə edəcəm. Nəsə, belə tökdüm, olsa göz qərar bilirəm. Lavanta yağı, portağal... Biraz az oldu deyəsən, lavanta yağı. Eyni qədər də tökün, yəni. Lavanta yağı, portağal yağı tökürəm, vanil əlavə edəcəm. Əslində, vanil yağı lazımdır. Amma bugün o qədər yeri gəzmişəm, o vanil yağını tapa bilməmişəm. Bir də deyirlər ki, limon yağı bunun içində çox gözəl olur. O da çox yerdə yox idi və mənim ümumiyyətlə ətrimin içində ondan yox idi deyə əlavə etmədim. Düşünürəm ki, gözəl ətri olacaq bu da. Və belə lavanta yağını əlavə etdik, portağal yağını əlavə etdik. Sıra... Vanilə, səhv qapaq bağlayıram, sonra deyirəm, qapaq niyə bağlanmır. İyiləri, yəni, beləcə deyim, çox gözəl ətirlər var. Doğrudan çox keçən ətir var. Deməli, sonra keçirik mənim sevimli ətirlərimin içində olan vanilə. Vanil yağını yenə deyirəm, tapmadığım üçün vanilin özünü əlavə edirəm. Amma hamısını təbii ki, əlavə etmirik. Göz qərəri çox az şəkildə əlavə edirik. Necə deyim, bir çay qaşığının ucunda bir damcı əlavə etdik toz kəkinlə. Sadəcə qoxusu gəlsin deyədir bu vanil. Və mənim evdə kakos yağımda olduğuna görə kakos yağından da çox az şəkildə əlavə edəcəm. Belə qaşığın arxası ilə göstərmişsə, mən qaşığın arxası ilə belə əslində yağ şəkildə əlavə etməliyəm. Amma bunun içində özü əriyəcəyinə görə əritməsəm də olar. Siz ümumiyyətlə bu ətirlərdən birini də seçib eləyə bilərsiniz və yaxud daha da əlavə içinə ətir qata bilərsiniz. Yəni, mən bu tərzdə sevdiyimə görə belə edəcəm və fərqli-fərqli bir neçə növdə eləyə bilərsiniz. Keçik əsas məsələyə, gliserinə. Sadəcə 4 damcı gliserin əlavə edirik. 4 damcı gliserin haradasa yarım çay qaşığı edəcək. Heç yarım çay qaşığı deyilmir, çox az edir. Gliserini əlavə edirsiniz. Gliserinlə adətən, səhv etmirəmsə, maşının təkərini qaraldırlar. Amma burada biz ətir eləyəcəyik. Belə. 4 damla əlavə etdik və spirt.
adi spirtdən istifadə edəcəyik. 6 qaşıq da spirt əlavə edirik. 6 çay qaşığı spirt əlavə edirik bunun içinə. Gələn səfərki videolarımda düşünürəm ki, evdə tonal krem hazırlayayım. Nə düşünürsünüz? Gələn səfərki belə bir videomda olacaq challenge. O fərqli yemək dadları. 6 qaşığı əlavə etdim. Görürsünüz, qarışmayıb yağının suyu. Və nə qədər bunu əlavə etmişiksə, yarı-yarıya da su, adi su əlavə edirik içinə. Yarısından biraz çox da əlavə edə bilərsiniz. Belə deyim, bu yağ sizin normalda 50-nin 50-yə qalıcılığı çox olsun deyə belə əlavə etdiksə, bunu da yarısı qədər su əlavə etməliyik ki, qalıcılığı üzərdə çox olsun. Amma ümumi olaraq, başına qədər də bunu əlavə edə bilərsiniz. Sadəcə olaraq qalıcılığı olmayacaq. Ona görə də mən tam əlimlə tutub yarısını, baxın, yarı-yarı buradan bura qədər əlavə edəcəm. Tam yarısını əlavə etdim. Ağzını bağlayırıq. 2 həftə tərpətmədən qaranlıq bir yerdə, qaranlıq, təkrar edirəm, qaranlıq bir yerdə ağzını açmadan, pıs-mıs falan eləmədən, tərpətmədən qoyuruq kənara. 2 həftə sonunda bunu açıb çalxalayırıq, istifadə edirik. Amma mən bunun ətrinə baxmam. Çox qəribə iyi var. Amma qəşəng idi. Belə deyim, bunu qoyuruq kənara. 2 həftə sonra ətir kimi istifadə edirik. Bu qədərdir. Yəni, bu qədər asan hazırlanır bizim ətrimiz. Amma qalıcılığı da çox gözəl olur və qiyməti də çox uyğun olur. Əvvəldən deyim, mən bu lavanta yağını almışdım. Endirimdən 10 manatdan 3 manata düşmüşdü. Minisodan çox gözəl ətri var. Eyni zamanda gecə yatanda əsəb sakitləşdirmək üçün yastığınıza da bir damla damlata bilərsiniz. Bu portağal yağını da 6 manata aldım. Apteklərdə satılır bu. Qliserin də aptekdə satılır. Adi spirt də aptekdə satılır. Yəni, tapacağınız yalnız bir yer var. O da ki, aptek. Hər şeyi aptekdən əldə edə bilərsiniz. Gələn videoda nə ilə bağlı olmasını istəyirsə postumuz, videomuz, onu bizə qeyd edin. Yəni, mənə burada altda komentlərdə qeyd edin. Eyni zamanda səhifəmdə bilirsiniz ki, yarışma da keçirirəm. Hər həftənin ən aktiv iştirakçısına, ən aktiv izləyicisinə hədiyələr verirəm. Eyni zamanda mənim YouTube səhifəmdə izləməlisiniz. YouTube səhifəm isə yuxarıda linkdə yerləşdirilibdir Instagramımda. Oradan baxa bilərsiniz. Buradan sizə çoxlu-çoxlu sağ ol deyirəm. Video fikirləriniz üçün təşəkkür edirəm. Amma bunu özüm tapmışdım. Yəni, bunu siz mənə deməmişdiniz. Amma sizdən də fikirlər gözləyirəm mütləq. Mənim kommentlərimi boş qoymayın. Çünki mən sizi darıxıram. Sağ olun. Gələn videoya edin.